Axşamınız xeyir, hörmətli kolleqalar. Deməli, siroz nədir? Siroz əslində qaraciyərin sağlam toxumasının çapıq toxuması ilə əvəz olunması prosesidir və bu geri dönüşümü olmayan bir mərhələdir. Və əslində də qaraciyər xəstəliyinin son mərhələsi, end stage deyirik. Və sağlam qaraciyər toxumasının yerinə çapıq toxuması aldığına görə də qaraciyərin funksiyaları azalır. Yəni şəkildən də biraz göründüyü kimi normal qaraciyər hamar formada, rəngi parlaq şəkildə olmalıdır, amma sirotik qaraciyərdən səthi nahamar olur, ölçüləri küçülmüş olur və rəngində də dəyişikliklər olur. Bu bağlıdır xəstənin etiyologiyasına. Yəni əgər yağlı, pillənmiş qaraciyərlə bağlı siroz yaranıbsa, bu zaman daha parlaq, daha parlaq şəkildə, hətta ultrasəs müayinəsində də exogenliyi yüksək bir şəkildə qeyd olunur. Ümumiyyətlə baxaq qaraciyərin funksiyaları hansılardır? Biz bir iki qaraciyərin əslində 500-dən çox bəlkə funksiyası var, amma qısa konkret bir iki şeyi vurgulayacağım. Burada nəyi demək istəyirik ki, hansı ki biz burada müalicədə hansı halqalara toxunacağıq, onları vurgulamaq istəyirik. Bir iki qaraciyər ən böyük laboratoriyadır, ən böyük filtr orqanıdır. Bütün dərman maddələrinin, qida maddələrinin detoksifikasiyası burada baş verir. Alkoqol ilk növbədə, bundan başqa dərmanlar, bir sıra zəhərli maddələrin hamısı qaraciyərdə metabolizmə uğrayır. Bundan başqa yağ sintezini bilirik. Qaraciyər yağ sintezində iştirak edir. Buna görə də sirotik qaraciyərdə hətta xolesterin səviyyəsinin aşağı düşməsi əslində yaxşı göstərici deyil. Bu qaraciyərin sintez funksiyasının azaldığını göstərir. Yəni qaraciyər həm yağları metabolizmində iştirak edir, həm onların depolanmasında iştirak edir, həm də bir sıra hormonal maddələrin, hətta estrogenlərin xolesterindən çevrilməsində, əmələ gəlməsində iştirak edir. Bundan başqa protein sintezi. Protein sintezi əsas burada bizim üçün önəmli olan albumin sintezi və laxtalanma faktorlarının sintezidir. Protein sintezin əgər sirotik qaraciyərdə bilirik ki, albumin səviyyələri aşağı düşür və buna görə də həm asit, həm ayaqlarda ödem müşahidə olunur. Və bu əvəz edici müalicədə mütləq biz albumini yerinə qoymağa çalışırıq ki, bu ödəmi, bu asiti aradan qaldıraq. Laxtalanma faktorları çox böyük, önəmli rol oynayır. Qaraciyər sintezində iştirak edir, həmçində trombositlərin sintezində iştirak edir. Buna görə də sirotik qaraciyərdən, yəni bir xəstədə sirozun olub-olmadığından şübhələnir isə, ilk növbədə baxacağımız şey laxtalanma faktorları və trombositlərin səviyyəsidir. Əlbəttə ki, burada digər faktorlara da nəzər eləmək lazımdır. Məsələn, ola bilər trombosit, başqa bir trombositopenik purpura və yaxud da hematoloji xəstəliklə də əlaqədar aşağı düşə bilər. Burada mütləq detallı baxmaq lazımdır. Ancaq yəni sirozu göstərən önəmli faktorlardan biri trombositopeniya və laxtalanma müddətinin uzanması, linear dediyimiz müddətin uzanmasıdır. Bundan başqa yağ emilimində, yəni yağ sorulmasında, öd ifrazında və yağda həll olan vitaminlərin sorulmasında iştirak edir. Elə buna görədir ki, A, D, E və K vitaminləri sirozda çox böyük önəm daşıyır. Çünki K vitamini sintezi azaldığına görə bu da yenə laxtalanmada faktorlarında bilirik ki, 7-ci laxtalanma faktorunun sayılır və bu vitaminlər ən çox da D və E vitaminləri sirotik xəstədə yüksək səviyyədə miqdarda əldə olmağa çalışılmalıdır. Bundan başqa karbohidrat depoluyur, yəni glikogen ehtiyatı topluyur. Buna görə də həm şəkərli diabet xəstələrində qaraciyər sirozunun yaranma ihtimalı yüksək olur, həm də əksinə sirotik xəstələrdə glukoza metabolizmi pozulduğuna görə şəkərə meyillilik, şəkərli diabet də buna artıq ikincili tip şəkərli diabet yanaşı xəstəliyi kimi qeyd edə bilərik. Biri qaraciyər həmçinin immun bir orqandır, çünki burada Kupffer hüceyrələri var, immun sistemimizdə iştirak edir. Bundan başqa hemoqlobinin dağılma zamanı əmələ gələn dəmirin metabolizmində iştirak edir. Eritrositlərin yığılıb dağılmasından əmələ gəlmiş bilirubinin
zərərsizləşdirilməsi, bədəndən atılması, bunların hamısı qaraciyərin əsas vəzifələrindən biridir. Biz qaraciyərin yəni funksiyalarına nəzarət edəndə, ümumiyyətlə qaraciyərin laborator testlərinə nəzarət edəndə ilk növbədə baxırıq hansı qaraciyərin hansı funksiyasına baxmalıyıq. Yəni məsələn qaraciyər nekrozunu, hepatosit nekrozunu göstərən testlər, bunlar aminotransferazalar, yəni ASAT dediyimiz ALT-AST analizləri və laktodehidrogenaz LDH analizləridir. Yəni əgər bir xəstədə ALT və AST dəyərləri çox yüksəkdirsə, bu nekrotik bir prosesin, nekrozun getdiyini göstərir. Və həmçində LDH hüceyrə dağılmasını göstərən bir analizdir. Öd yollarının zədələnməsi və xolestazı göstərən testlər isə qələb fosfataza, qamma glutamit transpeptidazalar, 5 nukleotidaza, öd turşuları və bilirubinlərdir. Bəzən ola bilər ki, yəni ALT-AST dəyərlərimiz normal da ola bilər, amma qələb fosfatazadır, GGT-dir, bilirubindir, bu səviyyələr yüksəlibsə, biz burada başqa sirozun, yəni məsələn, birincili biliar siroz və yaxud da ikincili biliar siroz, birincili sklerozan xolangit kimi xəstəliklərdən şübhələnə bilərik. Bir də bayaq yenə qeyd etdik, ən böyük klinik əlamət verən qaraciyərin sintez funksiyasının pozulmasını göstərən testlərdir. Bayaq da qeyd etdik, bunlara aiddir albumin, laxtalanma faktorları, yəni protrombinin uzanma time vaxtı, faktor 7-ci faktor və seroloplazin, ferritin, alfa-1 antitripsin və lipoproteinlər. Yəni, bunlar qaraciyərin sintez funksiyasının pozulduğunu göstərir və bu analizlərin hər hansı birində dəyişikliyi varsa, bu artıq sirozun əlaməti ola bilər. Hətta biz ultrasəs müayinəsində sirotik qaraciyər görməsək belə. Sirozun təsnifatı. Təsnifatında bir sıra faktorlara baxılır. Burada var morfoloji, yəni makronodulyar, mikronodulyar və miks qarışıq tipdə olan sirozlar var. Məsələn, alkoqol. Əsasən makronodulyar, yəni iri dənəvər siroz törədir. Virus hepatitləri daha çox mikronodulyar, yəni xırda dənəvər siroz törədir. Və miks qarışıq formada olan sirozlar da var. Funksional cəhətdən ola bilər aktiv siroz və inaktiv və yaxud da klinik mərhələsinə görə deyə bilərik ki, kompensasiya mərhələsində olan və dekompensasiya mərhələsində olan siroz. Yəni, bildiyimiz kimi, kompensasiya mərhələsində qaraciyər öz funksiyalarını yerinə yetirə bilir. Amma dekompensasiya mərhələsində artıq sintez funksiyaları zəifləyib, artıq qaraciyərin bir sıra funksiyaları sıradan çıxır və çox vaxt bu xəstələr ağır klinik vəziyyətlə daxil olurlar və qaraciyər köçürülməsinə namizəd sayılırlar. Və etiologiyasına görə, yəni qaraciyərdə siroz törədən səbəblər nələrdir? İkinci növbədə virus hepatitləri, yəni xroniki hepatitlərdir. Yəni, niyə xroniki deyirik? Çünki kəskin virus hepatitləri, yəni bir xəstə əgər kəskin hepatit B, kəskin hepatit C keçirirsə, sarlığı varsa, ALT-AST dəyərlər çox yüksəkdirsə, yəni kəskin bir vəziyyətdədirsə, bunlar siroz olmadan da sağalma şansı var. Ancaq xroniki hepatitlər, yəni uzun müddət hepatit B virus daşıyıcıları və yaxud da xəstələri, aktiv formada olan xəstələr, hepatit C virusu, həmçinin bu artıq xroniki sayılır onsuz da, bu xəstələr siroz yaratma ehtimalı yüksək xəstələrdir və autoimmun hepatitlər. Bundan başqa alkoqol mənşəli siroz, öd yollarının xəstəlikləri, yəni primər biliar siroz, sekundar biliar siroz və yaxud da primər sklerozan xolangit, bunlar özü siroz yaradır. Bəzi xəstəliklər, məsələn, venoz çıxış obstruksiyaları yazmışıq, yəni venokluziv xəstəliklər, portal ven trombozu, Bakhtiari sindromu dediyimiz, yəni portal venin, hepatik venin trombozla tutulması halında olan xəstələr adətən hətta belə deyək də birbaşa qısa müddət ərzində siroz verə bilir. Bundan başqa dərman və toksik maddələrə bağlı siroz. Bunu təəssüflə qeyd eləməliyim ki, yəni bəzi xəstələri hətta görmüşük bir bitki dəmləməsindən belə sürətli siroz dekompensasiya hətta qaraciyər köçürülməsinə qədər gedən xəstəliklər olur. Ona görə dərman qəbulunu mütləq xəstələrdə anamnezdə ətraflı soruşmaq lazımdır.
Ümumiyyətlə bir xəstədə qaradiyə xəstəliyinə və yaxud da sirozdan şübhələnirsə, bütün anamnestik olaraq qəbul elədiyi, özünün faydalı saydığı hətta bütün preparatlar, bütün dəmləmələr və yaxud da təbii hesab elədiyi bir qarışımlar, nə içirsə hamısı detallı qeyd olunmalıdır. Və non-alkoqol yağlı qaraciyər xəstəliyi, bu da yenə aktual xəstəliklərdəndir. Yəni, metabolik sindromun bir halqasıdır. Və bu xəstəliklər hal-hazırda dünyada qaraciyər çötürülməsinə gedən xəstəliklər arasında ikinci yerdə durur. Yəni, əvvəllər daha çox virus hepatitlərinə görə, alkoqola görə sirozlar birinci yerdə dururdusa, hal-hazırda təəssüf ki, yağlı qaraciyər, yəni qaraciyər piyələnməsindən siroza gedən və qaraciyər çötürülməsinə gedən xəstəliklər daha çoxalıb. Bu da qidalanma, fast food qidalanma, oturaq həyat tərzi ilə bağlıdır. Metabolik xəstəliklərə bağlı sirozlar var. Yəni hemoxromatozis, bu nədir? Dəmir mübadiləsinin pozulması. Wilson xəstəliyi, mis mübadiləsinin pozulması və bədəndə toplanması. Bundan başqa qalaktozemilər, alfa 1 antitripsin çatışmazlığı, kistik fibrozis dediyimiz xəstəliklər də qaraciyər sirozuna gətirib çıxarır. Ürək çatışmazlığı ilə əlaqədar olan durğunluq qaraciyəri, durğunluq sirozu dediyimiz hallar şəkərli diabetlə əlaqədar olaraq yenə qaraciyər sirozu müşahidə oluna bilər. Amma ölkəmizdə sirozun ən əsas, ən çox yayılmış səbəbi təəssüf ki, virus hepatitləridir. Yəni hepatit B, hepatit C və ən çox hal-hazırda müşahidə etdiyimiz hepatit D. Hansı ki, bunlar sürətli siroz vermək bir xəstəliklərdir, ağır gedişli xəstəliklərdir. Ən səssiz qatil adlandırılır qaraciyər xəstəlikləri. Yəni, xəstələr özünü tam praktik sağlam hiss elədiyinə görə. Yəni 2017-ci ilin nəticələrinə görə dünyada 1,5 milyard xəngi qaraciyər xəstəsi, yəni sirozlu xəstə var. Və bəzi ölkələrdə, hətta bəzi coğrafiyalarda ürək xəstəliyindən sonra ikinci yerdə ölüm səbəbi sayılır. Və yenə də deyir, siroz 95% hallarda standart qan analizləri, yəni qan ümumi analizi, biokimyəvi analizlərindən tanınabilməz. Niyə? Biz adətən bir qaraciyərin biokimyəvi testləri deyəndə daha çox ALT-AST dəyərlərinə baxırıq. Ancaq sirozda artıq qaraciyərin hüceyrə yükü zəiflədiyinə görə, yəni hüceyrə sayı azaldığına görə belə deyək, ALT-AST dəyərləri normal gələ bilər. Və yaxud da ultrasəs müayinəsində biz qaraciyərdə böyümə deyil, diqqət eləsəz, qaraciyər ölçülərində əgər 155 santimdən daha az bir rəqəm gəlirsə, 147, 133 hətta görünürsə, bu bizə qaraciyər sirozu olduğunu göstərə bilər. Hansı ki, yenə deyirəm, standart qan analizləri, yəni qan ümumi analizi, qaraciyər üçün biokimyəvi testlərdə tam normal göstəricilər ola bilər. Buna görə də təcili yardıma müraciət edən xəstələr, bunlar kimlərdir? Yəni massiv qanaxma ilə, mədə-bağırsaq qanaxması ilə, rektal qanaxma ilə gələn xəstələr. Bu xəstələrdə 75% hallarda ilk dəfə həmin vaxt diaqnoz qoyulur ki, bu xəstələr sirozuymuş. Bəs əlamətləri nədir? Əlamətləri bayaq da deyirik, heç bir əlamət demək olar ki, vermir. Niyə? Çünki əlamətləri əsasən non-spesifikdir. Yəni, spesifik əlamətləri çox gec mərhələdə meydana çıxır. Adətən iştahsızlıq, halsızlıq, arıqlama və bu xəstələrdə əsasən əzələ kütləsində azalma olur. Yəni, yuxarı və aşağı ətraflarda arıqlama, ancaq qarın həcmində böyümə kimi bir standart quruluş, bədən quruluşunda olur xəstələr. Gözün ağlı qirşasında sarılıq görünməsi, qaşınma xüsusilə də gecələr və aşağı ətraflarda şiddətli qaşınmalar olur. Qarında şişkinlik, bəzən bunu köp və yaxud da kökəmi ilə əlaqələndirirlər çox vaxt, ancaq ultrasəs müayinədə onun maye olduğu aşkar olunur. Və yaxud da bu şəkildə gördüyünüz kimi göbəyin bayıra doğru herniyasiyası, bu da yenə qarın daxili təzyiqinin artması hesabına göbəyin bayıra doğru çıxması ilə əlaqədardır. Və spesifik əlamətləri də var. Spesifik əlamətləri, məsələn, palmar eritem dediyimiz nədir bu? Ovuc içində TNR və hipo-TNR nahiyəsində qızartı
Təhətə əllə yoxlasanız, biraz da istilik. Bu, qanda estrogenlərin səviyyəsini artması ilə əlaqədardır. Niyə? Çünki biri estrogenlər metabolizmi də qaraciyərdə həyata keçirilir. Buna görə, mübadilə pozulduğuna görə də belə bir dəri əlamətləri verir. Bundan başqa, belə gördüyümüz spider anjiom deyirik. Nədir bu? Yəni, spider hörümçək toru şəklində teli angioektaziyaların görülməsidir. Əslində bu göstəricilər qadınlarda hamiləlik vaxtında ola bilər. Bəzi hətta lap xırda qırmızı ləkələnmələr kimi olur. Hamiləlik vaxtında estrogen səviyyəsinin artması ilə bağlı normal hal kimi sayılır. Ancaq kişilərdə görünməsi və qadınlarda da sayının ondan çox olması patoloji bir hal sayılır və hətta qara ciyərin güclənməsinin ilkin əlaməti kimi qeyd oluna bilər. Və kaput meduza. Kaput meduza, meduza başı sindromudur. Bu da qarında, qarın daxili təzyiqin qalxması və yaxud da qara ciyərdə portal hipertenziya, yəni qara ciyər daxili təzyiqin qalxması ilə bağlı bir iki bütün kolateralarda açılma, bütün kolateralar qanla dolması və belə bir görüntü meydana çıxır ki, buna da kaput meduza sindromu deyirik. Yəni bu əlamətləri gördüyümüz xəstələrdə mütləq sirozdan şübhələnməliyik və müəyyən bir müayinələrdən keçirtməliyik. Bundan başqa bir çox başqa əlamətlər də var ki, burada artıq ağırlaşmalarının, yəni hepatik ensefalopatiya ilə bağlı əlamətlərdir və yaxud da qida borusu varikozları ilə bağlı əlamətlərdir. Bunlara ağırlaşmalarına çox bu dəfə çox üstündə durmayacaq. Amma qısa olaraq ağırlaşmalar, hansı ağırlaşmalar var, onları deyək. Asit, bayaq dediyimiz kimi, qarında mayenin toplanması, sərbəst mayenin toplanması, spontan bakterial peritonit, varikoz qanaxma. Burada çəkidə də görürük ki, endoskopik müayinədə qida borusu varikozlarının genişlənməsi olan bir görüntüdür. Bu görüntüdə isə həmin varikozlardan gördüyümüz kimi fontan şəklində qanaxmadır. Bu qanaxmalar həyat üçün çox təhlükəli qanaxmalardır və çox vaxt təəssüf ki, bu xəstələri kömək eləmək olmur. Ona görə də siroz xəstələri heç bir şəhidi olmasa belə ildə bir dəfə mütləq qida borusunda varikozlar üçün varis üçün varis kontrol, yəni endoskopik müayinədən keçməlidirlər və lazım gələsə, yəni bu səviyyədə görürüksə, bunlar bant ligasiya olunur və bağlanılır. Yəni qanaxmanın qarşısı alınır və profilaktik olunur. Ancaq nəzarətsiz qaldıqda təəssüf ki, belə bir fəsadlar görünə bilər. Digər bir ağırlaşma hepatik ensefalopatiya. Bu da yenə qaraciyər koması hətta deyirik. Birinci, ikinci, üçüncü mərhələləri var. Adətən biz həmişə siroz xəstəsinin qəbulu ən çox da dekompensasiya mərhələsindədirsə xəstə, mütləq yaxınlarına məlumat veririk ki, əgər xəstəbizdə hər hansı bir yaddaş zəifliyi, yuxulluq, yəni gün ərzində görürsünüz çox yatır və yaxud da yaddaşı pozğunluğu, tarixi unudur, olduğu məkanı unudur. Bunları mütləq diqqət eləməlisiniz və belə hallar qeyd olunanda təcili həkimə müraciət eləmək lazımdır. Bunlar hepatik ensefalopatiya əlamətləridir. Daha nadir olaraq da hepatopulmonar sindrom və hepada renal sindrom, yəni böyrək çatışmazlığı ilə gedə bilər və təəssüf ki, siroz zəminində ən çox gördüyümüz hepatosellular karsinoma, HCC dediyimiz qara ciyərin ilkin xərçəngi də sirozun ağırlaşmalarına aiddir. Yəni, siroz zəminində, sirotik qara ciyərdə yaranır çox vaxt xərçəng. Və sirozu tanımaq üçün nə etməliyik? Bayaq qeyd edirik ki, bəzən standart testlərlə bunları təyin eləmək olmur. ALT-AST nisbətinə diqqət yetirməliyik. Əgər bu xəstə alkoqol qəbul eləmirsə və ALT-ALT nisbəti birin üstündədirsə, deməli, bu şəxsdə siroz olmaş ehtimalı var. Və yaxud da bir sıra skorlar var. İnternetdə bu adları vursaz, APRI, FIB4 skoru, bu skorları vursaz, orada xüsusi bir hesablama, kalkulator hesablama gəlir və bura biz, məsələn, APRI skorunda orada bəzi göstəricilər var, ALT dəyərləri, AST dəyərləri, bunları daxil eləsək və bu göstərici bizdə 2-dən yuxarı alınırsa, bəli, bu xəstə siroz ola bilər. Və yaxud da FIB4 skoru, ən çox istifadə elədiyimiz skor, ən rahat, çünki bütün xəstələrin ən az bizə yaxınlaşanda bir qan ümumi analizi olur, trombosit dəyərini görürük. ALT-AST dəyərləri olur xəstələrində və yaşında bildiyimiz zaman FIB4 skoru asanlıqla hesablanır və bu dəyər əgər 2.67-3.25-in üzərindədirsə,
bu xəstədə siroz ola bilər. Trombositopeniya, yəni əgər trombositlərin sayı 150 mindən aşağıdırsa, bu portal hipertenziyanı göstərib, yenə də sirozu göstərə bilər. Nuffled fibrosis skoru nədir? Non-alcoholic fatty liver disease, yəni yağlı qaraciyər, qeyri-alkoqol mənşəli yağlı qaraciyər üçün olan fibrosis skoru. Yəni siz əgər piylənmə ilə bir xəstə müraciət edibsə, bundan istifadə edib xəstənizdə hansı mərhələdə fibroz, hansı mərhələdə siroz ola bilər, onu hesablaya bilərsiniz. Görüntüləmə metodlarından hansına üstünlük verir və biz nəyi görsək şübhələnək ki, bunda siroz ola bilər? Ən çox kompüter tomografiya, magnet rezonans tomografiya və ultrasəs müayinəsi istifadə olunur. Əslində sirotik xəstələr ildə bir dəfə mütləq qaraciyər xərçənginin yarama ehtimalı olduğuna görə magnet rezonans tomografiya müayinəsinin ilə nəzarət olmalıdır bu xəstələr. Ancaq ultrasəs müayinəsi daha əl çatan, daha ucuz və hər yerdə bütün xəstələrin gələ biləcəyi bir müayinə olduğuna görə ultrasəs müayinəsində fikir verməliyik nəyə? Əgər qaraciyərin kənarları dənəvərdir yazılırsa, sol payda böyümə yazılırsa, qaraciyər dalaqda ölçülərində böyümə yazılırsa, biz mütləq sirozdan şübhələnməliyik. Vena portenin ölçüsünə diqqət edin. 12 millimlə böyükdürsə vena porte, bu portal hipertenziya ola bilər. Elastometriya, fibroskan hal-hazırda ölkəmizdə də bir çox mərkəzlərdə var. Hətta bildiyim qədəri ilə icbari sığorta ilə də bir çox mərkəzdə aparılır. Burada da yenə kilopaskalları 13-dən yuxarı kilopaskal varsa sirozdan şübhələnə bilərsiniz. 19 kilopaskaldan yuxarıdırsa varis qanaxmasından şübhələnə bilərsiniz. Yəni bu xəstənin həm də ezofagus varisləri ola bilər deyə diqqət eləməlisiniz. Və əlbəttə ki, qızıl standart, yəni siroz var mı, yox mu, bunu dəqiqləşdirmək üçün qızıl standart qaraciyər biopsiyasıdır. Burada metavir hesablamasına görə F4, işaka görə F5, F6 siroz sayılır. Biz akademik təbabət sirozun müalicəsində nə edə bilərik? İlk növbədə etioloji müalicə, yəni səbəbə yönəlik müalicə. Əgər xəstədə hepatit B, hepatit C, hepatit D varsa, bunlar müalicə olmalıdır. Hal-hazırda hepatit C tam müalicə olunan, tam sağalan bir xəstəlikdir. Siroz olmayan xəstələrdə 3 ay, sirotik xəstələrdə 6 ay müddətində tamamilə sağalır. Hepatit B üçün xəstələrə nəzarət olunur, daşıyıcıdırsa nəzarət olunur, yox əgər aktivləşibsə, virus miqdarı yüksəksə, fibrozis başlayıbsa, bunlara antiviral müalicə başlanılır. Hepatit D üçün təəssüf ki, hələ ki əlimizdə təsirli, effektli bir müalicə üsulu yoxdur. Əsasən, interferon müalicəsindən istifadə olunur ki, bunda sirotik xəstələrə istifadə edə bilmirik. Autoimmun hepatitlərdirsə ona görə istifadə olunacaq. Alkoqol mənşəli sirozdursa alkoqol qəbulu mütləq dayandırılacaq. Yəni səbəb Wilson-dır, hemoxromatozisdir, hepatik venin çıxış obstruksiya anomaliyalarıdır. Bunları, yəni etiologiya, törədən səbəbə uyğun ilk növbədə müalicə gedir. Ondan sonra isə ağırlaşmaların profilaktikası bayaq da qeyd edir. Əgər qanaxma varsa, ildə bir dəfə endoskopik müayinədən keçib bu varislərin kontrol olunmalı və bant liqasiya lazım olarsa olunmalıdır. Bundan başqa non-selektiv beta blokatorlar, yəni karvadilol, propranolol bu xəstələrə varislərin profilaktikası məqsədilə istifadə olunur. İnfeksiyalar, spontan bakterial peritonit dedik bu xəstələrdə çox rast gəlir. Ona görə antibiotik profilaktikası gedir bu xəstələrdə və bütün xəstələr mütləq qaraciyər transplantasiyası yönündən dəyərləndirilir. Burada da bəzi skorlar var, onlara görə hesablanıb. Yəni bu xəstə transplantasiya adayıdır mı? Ona qərar verilir. Yəni bizim akademik təbabətdə əslində siroz üçün eləyə biləcəyimiz böyük bir müalicə deyək ki, yoxdur. Bu xəstələr sadəcə nəzarət olunur, növbəyə alınır və transplantasiya olunur. Bəs inteqrativ təbabətə bizə hansı imkanları verir bu sirosi xəstələri kömək eləmək üçün? Akademik təbabətdə adətən hepatit C, hepatit B, yəni səbəb aradan qaldırılırsa, aradan qaldırılır, ondan sonra siroza nəzarət olunur sadəcə. Yəni siroz üçün sırf bir müalicə yoxdur. Ancaq buna görə də inteqrativ tip bizə imkan verir ki, xəstələrə həm əldə olan bütün imkanlarla, yəni həm şərt, həm qəlb təbabətində sübut olunmuş sulardan istifadə eləməklə müəyyən uğurlar əldə etməyə imkan verir. Yəni, biz burada istifadə edirik nə? Məsələn,
Osteopatiya bəzi xəstələrdə olur. Ən çox birinci növbədə bu xəstələrdə dieta terapiya, yəni sağlam qidalanma. Siroz xəstələrində qidalanma çox önəmlidir. Yəni daha çox yəni zülal içkisi olduğuna görə bu xəstələr zülallı, bol vitaminli qida qəbul eləməlidirlər və həmçinin qaraciyər acılığı sevmir. Yəni biz sirotik xəstəyə deyirik ki, mutlaq yatanda da bir şey atışdır eləyət. Bundan başqa turşu qələbə balansının tənzimlənməsi çox önəmlidir bu xəstələrdə. Mikrobioloji terapiya. Nə üçün lazımdır mikrobioloji terapiya? Bu sirotik xəstələrdə bayaq da dedik, ən çox ağırlaşmalar onlardan biri hepatik ensefalopatiya, yəni beyin zədələnməsi, komatoz vəziyyəti müşahidə olunur. Buna da səbəb bağırsaq bariyerinin pozulması və bağırsaqdan gələn qanın portal vendə qaraciyərdə artıq filtrasiya oluna bilməməsi və toksik maddələrin birbaşa beynə keçməsi ilə əlaqədardır. Yəni biz sirozu xəstəsinə sırf qaraciyəri müalicə eləmək prinsipinə yanaşmamalıyıq. Həmçinin də bütün bir sistem kimi digər orqanlara da, limfa sisteminə də, böyrəklərin vəziyyətinə də, mədəaltı vəzinin vəziyyətinə də, ümumi qan dövranı, bundan başqa ən çox birinci növbədə əlbəttə ki, bağırsaqların vəziyyəti ilə bağlı müalicə aparmalıyıq. Burada bizə kömək edir mikrobioloji terapiya. Biotənzimləyici terapiya haqqında danışacağım ətraflı ki, hansı preparatlarla biz bu xəstələrə kömək edə bilərik. Bu xəstəliklərin inkişaf cədvəlidir. Nə deməkdir bu cədvəl? Məsələn, biz əgər qaraciyər üçün olan bir sahəyə baxsaq, qaraciyər sirozu burada da gördüyünüz kimi degenerasiya fazasıdır. Yəni hüceyrə fazasıdır ki, bundan sonra artıq gəlir xərçəng. Yəni həm qaraciyərin sirozu artıq hüceyrə səviyyəsində bir zədələnməni göstərir. Ancaq ondan əvvəl, yəni impreqnansiya fazasında nələr baş verir? Xroniki hepatit. Ondan əvvəl nə olur? Qaraciyərin steatozu, qaraciyərdə mədəaltı vəzdə bir sıra piylənmələr. Yəni bu mərhələdə, hansı ki steatoz mərhələsində və yaxud da qaraciyərdə iltihabın ilk başladığı mərhələdə, yəni biz hepatomegaliya, qaraciyər böyümə mərhələsində çox da qorxmuruq. Biz bilirik ki, bu xəstə bu kompensasiyadır. Yəni qaraciyər nəyisə idarə eləmək üçün böyüyüb. Bu mərhələdə xəstələrə kömək eləmək və drenaj, dezintoksikasiya metodlarından istifadə eləyərək, yəni bunun hüceyrə səviyyəsinin keçməsinin qarşısını almaq mümkündür. Bu gördüyümüz belə bir tünd zolaqla ayrılıb. Bu demək ki, bu mərhələdə olan xəstəliklər daha tez geri dönəndir. Bu mərhələdə olan xəstəliklər isə nisbətən artıq hüceyrə səviyyəsində olan dəyişikliklərdir ki, bunlarda mütləq orqan preparatları istifadə olunmalıdır. Bir kimi ilk növbədə drenaj və detoksikasiya istifadə edirik. Niyə? Qaraciyər özü ən böyük detoksikasiya orqanıdır və sirozdursa deməli bunu yerinə yetirə bilmir. Detoksikasiya funksiyası bozulub. Ona görə ilk növbədə bunu bərpa eləməliyik. Nə istifadə edirik? 200 milli izotonik natrium məhlulu bura mütləq qələbləşdirmək məqsədi ilə 10 və yaxud da 20 milli natrium bikarbonat məhlulu istifadə eləməliyik. Burada drenaj məqsədində istifadə olan preparatlarda hiperkompozitum qaraciyər üçün adından göründüyü kimi, solidaqa kompozitum böyrəklərin drenajını həyata keçirmək üçün, limfomiyazot limfa sisteminin drenajı, kainzim ubiquinon, bunlar hüceyrə daxili kristikli katalizatorlarıdır, placenta kompozitum göbəciyəsindən alınmış bir orqan preparat və mukoza kompozitum, hansı ki, selikli qişalar bərpa eləmək üçün olan preparatlardır. Və bu preparatların hərəsindən bir ampul sistem şəklində təyin eləməklə həftədə bir dəfə və yaxud da həftədə üç dəfə xəstənin vəziyyətinə görə vena daxili infuziya ilə götürdə bilərsiniz. Bu dərmanların heç bir əlavə təsirləri yoxdur. Ona görə də, yəni, narahat olmaq və yaxud da hər hansı başqa bir dərman əlavə etmək lazım deyil. Sanovis bu da süd turşusunun toplanmasının qarşısını alır və bu da detoksikasiya məqsədi ilə istifadə olunan preparatı, həm damcısı, həm də inyeksiya forması var və inyeksiya formasında əzələ daxilinə həftədə 2-3 dəfə istifadə eləmək olar. Bundan başqa Sanovis həmçinin yenə bu sistem şəklində drenaja daxil eləmək olar.
Nələr istifadə edir? Məsələn, asetin profilaktikasında biz əlbəttə ki, ilk növbədə dəyərləndirməliyik ki, dediyim kimi, albumin səviyyəsi necədir, bunlar bərpa olmandan sonra biz bu preparatlar deyirik, baxala preparatlardır, xəstənin vəziyyətdən çıxartmaq üçün istifadə elədikdən sonra bunları uzun müddət istifadə edə bilmirik, amma qaraciyər bərpa olunmadı ki, yenə albumin səviyyəsi aşağı düşəcək, yenə asit yarana biləcək. Buna görə profilaktika məqsədi ilə istifadə edə bilərik. Berberis gammakurt, hansı ki böyrəklərdən mayın süzülməsini yaxşılaşdırır, yəni bir növ diuretik effekt verir. Apis gammakort bütün bədəndəki mayələrin xaric olmasında antiödem bir preparatdır. Limfamiyazot, limfa sisteminin drenajı üçün istifadə olunur. Bunları 10 damcı formasında, hərəsindən 10 damcı gündə 3 dəfə acqarına istifadə eləmək olar. Qaraciyər daxili xolestazın qarşısını almaq üçün, bilir ki, biz bu xəstələrə mütləq qaraciyər daxilində xolestaz, yəni sirotik qaraciyər, bərkimiş qaraciyərdə öd yollarında da durğunluq yaranır və bu ikincili bir, yəni bu xəstələrdə sarılıq, bilirubin səviyyəsinin qalxması ağır gedişatı göstərir. Ona görə də bəlkə ömürləri boyu bu xolestazın qarşısını alan preparatlar qəbul edirlər. Bunlardan biz istifadə edə bilərik xilidonium gammakort və traumil. Xilidonium gammakort həm qaraciyər daxili öd yaranmasının ifrazının yaxşılaşdırır. Travma isə iltihabı prosesləri aradan qaldırır. Bunlar yenə damcı formasında 10 damcı gündə, hərəsindən 10 damcı gündə 3 dəfə istifadə edə bilər. Əgər xəstədə davamlı hepatoproteksiya əldə eləmək istəyiriksə, hansı ki bir sistemlər də deyirik, drenaj sistemləri həftədə bir dəfə verilir və yaxud həftədə 3 dəfə verilir. Bəs digər günlərdə, yəni sistem olunmadığı günlərdə xipel preparatına istifadə edə bilərik ki, güclü iltihab əleyhinə və güclü hepatoproteksiya xüsusiyyəti olan preparatdır. Bir tabletkadan gündə 3 dəfə acqarın dilatına istifadə eləmək olar. Hepatik ensefalopatiyanın profilaktikası. Hepatik ensefalopatiya dediyim kimi bir dəfə əgər xəstə bu durumu yaşayıbsa, bu komatoz vəziyyətə giribsə, yaxınları belə çox qorxur. Bizim alkoqol sirozun əziyyət çəkən xəstələrimiz var ki, demək olar ki, ildə 3 dəfə, 4 dəfə qaraciyyə komasına düşən xəstə idi. Hal-hazırda bir 5-6 ildir. Biz demək olar ki, kimyəvi heç bir dərman istifadə eləmədən bu xəstələrdə remissiya əldə eləmişik. Bunlarda ən çox önəmli olan bayaq saydığım preparatları mütəmadi istifadə eləmək və mütəmadi kontrolda olmaq lazımdır. Məsələn, bu xəstəmizə doğrudan mukoza kompozitum niyə ensefalopatiyanın müalicəsində önəmli olsun? Bağırsaq sehli qişasını bərpa edir mukoza. Bundan başqa qida borusu deyirik, varisləri yarana bilər. Burada da mukozanın belə deyək də keyfiyyətini yaxşılaşdırır. Nuxvomica gammakort bütün sirotik xəstələrdə, hətta sirozun ilk əlaməti də bəzi ət iylərindən, bəzi ətir iylərindən iyrənmə kimi qeyd oluna bilər. Nuxvomica bu ürək bulanmanın qarşısını alır, həzm prosesini yaxşılaşdırır. Bağırsaqların detoksikasiyasında iştirak edir və cerebrum kompozitumda dediyim kimi beyin qan dövranını yaxşılaşdırmaq üçün istifadə oluna bilər. Bunlar ampula formasındadır. Həm əzələ, həm vena daxilində istifadə oluna bilər. Bu, deməli, 801 xəstə üzərində aparılmış bir multisentrik, yəni çox mərkəzli bir tədqiqatdır. Biological Therapy jurnalında dərc olunmuş məqalədir. Burada əsasən bayaq indi qeyd edəcək heparkompozitum preparatının göstərişləri, istifadə qaydası doğrudan mı təhlükəsizdir, əlavə təsirləri yoxdur. Bu haqda bir tədqiqat aparılıb və terapiyanın nəticəsinə görə 76% hallarda bu preparat çox yaxşı, yaxud da yaxşı kimi qiymətləndirilib və heparkompozitum qaraciyərin effektli və təhlükəsiz terapiyasında bütün tələblərə uyğun gəldiyi sübut olunub. Heparkompozitum həmçün, bu da yeni bir məlumatdır. Bilirik ki, bayaq da qeyd elədiyim, qaraciyər yağlanmasından əziyyət çəkən, yağlı qaraciyərdən əziyyət çəkənlər də hal-hazırda ölkəmizdə çoxdur və bunlar qaraciyər köçürülməsinə gedən xəstəliklər sırasında ikinci yerdədir. Non-alkoholik fatty liver disease, yəni burada artıq yağlı qaraciyər xəstəliyidir, amma bu geri dönəndir hələ ki, ancaq steatohepatit və yaxud da bu naş gedir, non-alkoholik steatohepatitis bu artıq nisbətən geri dönməz prosesdir. Burada heparkompozitumla bağlı
araşdırma aparılıb və naşın təzahürlərini azaltdığı yağlı qaraciyərin, yəni nafıldan naşa keçməyinin qabağını azaldıb, iltihabı prosesi azaltdığı sübut olunub. Bu da potensial olaraq təbii ki, fibrozdan və malignizasiyadan xəstəni qoruyur. Kompozitum ümumiyyətlə, yəni bu preparatın tərkibində 24 komponent var. Və çox hədəfli terapevtik bir üsuldur. Yəni nədir? Tərkibində minerallar var, vitaminlər var, bitki ingredientləri var və orqan preparatları var. Qaraciyər xəstəlikləri ki, multifaktorialdır, yəni çox səbəblidir. Ona görə də mütləq biz burada kombinə olunmuş bir dərman vasitəsindən istifadə eləməliyik. Yəni pəhriz, fiziki fəaliyyət və başqa dəyişikliklərlə əlavə olaraq, yəni bunları dəyişdirməklə əlavə hiperkompozitum həm də çox hədəfli yanaşma ilə qaraciyəri birbaşa gücləndirir və onun funksiyasını dəstəkləyir. Yəni aşağı dozalarda, nano dozalarda hüceyrə daxilinə təsir edəcək dozada 24 təbii ingredient var tərkibində. Hansı ki, bura hüceyrə səviyyəsində təsir göstərir və qaraciyərin strukturunu və funksiyasını yaxşılaşdırır. Yəni ilk dəfə olaraq hiperkompozitumun təsir mexanizmi preklinik tədqiqatda öyrənilmişdir. Yəni bunun əlbəttə ki, sonrakı tədqiqatlar hələ də davam eləyir və ən çox da geniş yayılmış yağlı qaraciyər xəstələrində heyvanlar üzərində aparılmış tədqiqatda bunun naşa, yəni steatohepatitə keçməyinin qabağını aldığı sübut olunmuşdur. Çünki hiperkompozitum toksik lipidlərin toplanmasının qarşısını alır və buna görə də qaraciyərdə iltihabı prosesi azaldır. Orqanizmdə xolesterolun ümumi istehsalını azaldır. Bilirik ki, biz yağlı qaraciyərdən əziyyət çəkən xəstələrə statinlər təyin olunur. Amma statinlər ALT-AST dəyərlərini qaldırır. Yəni bir tərəfdən yaxşılaşdırmaq əvəzinə digər tərəfdən də özü də zədələyir qaraciyəri. Ona görə də yəni siz bir dənə preparat vasitəsilə həmçinin bu xolesterin səviyyəsində aşağı salmağa nail ola bilərsiniz. Nitrofilin filtrasiyasını azaldır, iltihabı prosesi azaldır və hazırki preklinik tədqiqat sübutlu bazanı genişləndirmək nəticəri daha da təsdiqləmək üçün atılan ilk addımdır. Dediyim ki, bu tədqiqatların davamı gələcək və preparat çox yaxşı tələr olunur. Yəni, xəstə ömür boyu, hətta bütün il boyu həkimə də müraciət eləmədən bizim xəstələr, hiperkompozitum onların daimi preparatıdır, özləri daimi istifadə edirlər. Deməli, çünki bütün kəskin və xroniki xəstəliklərdə istifadə edə bilərsiniz bu preparatı. Bütün xolangitlərdə, xolesitlərdə, qaraciyərin bütün toksik zədələnmələri, yəni bu dərman mənşəli zədələnmə ola bilər, bu bitki mənşəli bir toksik təsiri ola bilər, onlarda istifadə oluna bilər. Mədə bağırsaq traktın sehli qirşasının bütün eroziv xəstəliklərində, həm qəbizli, həm diareyada istifadə edə bilərik, ürək qan damar sistemi xəstəliklərində. Niyə istifadə edə bilərik? Tərkibin açıqlayanda aydın olacaq. Dediyim kimi, xolesterin səviyyəsini aşağı saldığına görə hiperxolesterinemiyada istifadə edə bilərik. Yağ karbohidrat mübadiləsinin pozulması, yəni əgər bir pilləmədən əziyyət çəkən şəkərli diabetdən hər hansı bir mübadilə xəstəliyindən əziyyət çəkən xəstədirsə, mütləq bu xəstələrdə qaraciyəri də nəzarətdə saxlamaq lazımdır. Çünki dediyim kimi, ən böyük filtr orqanda, ən böyük laboratoriyada bütün orqanlarla əlaqəli bir orqandır. Ona görə də hiperkompozitum sizin bütün xəstəliklərdə istifadə edəcəyiniz bir preparat ola bilər. Tərkibində görürsünüz ki, dediyim kimi 24 dənə komponent var. İlk növbədə vitamin B12 məsələn, çünki qaraciyər xəstələrində B12-dir, dəmirdir, foldur, bunlar mütləq yaxşı səviyyədə olmalıdır. Bundan başqa orqan preparatları, yəni heparsuis var, qaraciyər bərpa eləyir, duodenum, 12 barmaq bağırsağı, timus, kolon suis qeyd elədim. Niyə bağırsaqlar? Mütləq qaraciyər sirozuna əziyyət çəkən xəstələrdə bağırsağın həm mikrobiomu yaxşı olmalıdır, həm bağırsaq keçiriciliyi normal olmalıdır ki, qaraciyərin yükünü azaldaq. Vesicofilli suis, bayaq dediyimiz kimi, bu da kisəsi orqan preparatıdır və xolestazın qabağını almaq üçündür. Pankreas suis, yenə qeyd elədi, yağlı qaraciyərdə mədəaltı vəzdə də pillərmə olur və yaxud da şəkərli diabetdən əziyyət çəkən bir xəstədirsə, burada pankreasa da kömək eləyən komponentlər var. Bundan başqa, hətta burada fikir verirsə, sulfur var. Bu sulfur, dedik, sirotik xəstələrdə qaşınma, dəri qaşınmalarının qarşısını almağa kömək eləyir. Bir sıra orqan daxili katalizatoru, hüceyrə daxili katalizatorlarımız var. Gördüyünüz kimi kompleks bir preparatdır və əsas xüsusiyyətlə hepatoprotektor, regenerasiya eləmə qabiliyyəti, dezintoksikasiyon, öd qovucu və metabolik təsir xüsusiyyətləri var.
Xolesterindən danışmışkən xilidonium qammaqotunu mütləq qeyd edək. Tərkibində həm belladonna var. Belladonna nədir? Lokal iltihab prosesi aradan qaldıran prepa bir komponentdir. Buna görə də bütün öt kisə problemlərində, bütün xolestistiklərdə, indi bütün demək olar ki, müraciət edən xəstələr heç sirotik olmasa belə öt yollarının diskineziyasından əziyyət çəkirlər. Yəni bu xəstələrdə siz rahatlıqla istifadə edə həm iltihabı götürəcək, həm ödün keyfiyyətini yaxşılaşdıracaq. Çünki filtaurı ödən alınan komponentdir. Xilidonium da həmçinin hətta öt daşı xəstəliyində yazsa da siz öt daşı xəstəliyində xilidonium istifadə eləməyin, çünki çox güclü öd qovucu preparatı. Bunu ancaq biz istifadə edə bilərik. Sirotik xəstələrdə, öd kitəsi çıxarılmış xəstələrdə qaraciyərin keyfiyyətini yaxşılaşdırmaq, qaraciyər daxili xolestazı aradan qaldırmaq məqsədi ilə. Ona görə durğunluğu, dediyim kimi, öd yolların diskineziyasından hal-hazırda çox müraciət edən xəstələr var. Bunu niyə qoyduq? Ursa dezoksif poltursu ilə əlaqədar olan bir çox araşdırmalar var. Mən sadəcə üçün qoya bildim. Yəni biz bu ursa dezoksifol tursunu xəstələrə ömür boyu istifadə edirik. Yəni qaraciyər sirozuna əziyyət çəkən xəstələrdə bu həm yaxşı dozada olmalıdır, yəni çəkiyə görə hesablanıb verilir və həm də ki bütün ömür boyu qəbul edirlər. Bununla yanaşı siz xilidonium istifadə eləsəz, effektivliyini artırmış olarsınız və bu preparatı olan tələbatı da azaltmış olarsınız. Yəni ursa dezoksifol tursu sübut olunmuş qaraciyər sirozunda qaraciyərin vəziyyətini yaxşılaşdıran preparat kimi sübut olmuş preparatdır. Placenta compositum adından da göründüyü kimi placenta tərkibində həm placenta, həm embrio, həm göbəciyəsindən alınmış komponentlər var. Bunlar qan dövranının pozulmasını aradan qaldırır. Ümumiyyətlə, yəni bərpa o preparatı da belə deyək. Görürük burada vena suis var, arteria suis var, arteria venalan divarını regenerasiya edir. Çünki qeyd elədiyi sirotik xəstə portal vendə hipertenziya, portal hipertenziya olduğuna görə mütləq dama divarlarının keçiriciliyi, bərpası mütləq sürətdə lazımdır bizə. Hepel də ən güclü iltihab əleyhinə, hepatoprotektor təsirinə malik olan spazmolitik, öd qovucu, yəni siz bunu bütün yollarının spazmında istifadə edə bilərsiniz həmçinin desintoksikasyon preparatı və bunu xüsusilə qeyd edədim. Qapı venası və kiçik çanaq orqanlarında durğunluğu aradan qaldırır. Hansı ki, sirotik xəstələrdə ən çox əldə etmək istədiyimiz nəticə budur. Burada mən qeyd elədim, görürsünüz. Bu linkdən daxil olaraq preparat haqqında olan araşdırmanı detallı oxuya bilərsiniz. Nədir bu araşdırma? İnsan qaraciyərinin hüceyrələr üzərində in vitro bir test aparılır və müxtəlif konsentrasiyalarda kadmium əlavə edirlər. Bilirsiniz ki, kadmium çox güclü hepatotoksik bir maddədir. Hepel preparatı ilə qaraciyər hüceyrələrinin kadmium intoksikasiyasına daha dayanıqlı olduğu sübut olunub. Yəni, hepatosistlərdə kadmium xlorurun səbəb olduğu hüceyrə ölümünün qarşısını alır. Həmçinin qlutatiyon ikisinin lipid peroksidasyonunu, nüvə parça alınmasını, kaspaz aktivasiyası və mitoxondrial sitoxrom C ifrazını azaltdı və sübut olunmuşdu. Bu da yeni başqa bir yeni HEP ilə bağlı olan araşdırmadır və HEP G2 hüceyrə, yəni hepatoblastoma hüceyrələri üzərində HEP preparatı ilə aparılmış tədqiqatlar bu hüceyrələrin antioksidant, antiproliferativ və biokimyəvi aktivliyinin artdığını göstərib. Yəni HEP preparatı hepatoprotektor və onkostabilləşdirici, yəni xərçəng hüceyrələrin yaranmasının qarşısını almaq xüsusiyyəti aydınlaşdırılmışdır. Bunu da qoyduğum linkdən həmçinin ətraflı şəkildə girib oxuya bilərsiniz. Polikarbin yüksək dozalı vitamin C 7.5 qram tərkibində vitamin C var. Təyinat qaydası 100 milli, ən az 100 milli natriflora. Siz bir flakonu tamamilə daxil edib infuziya şəklində köçürə bilərsiniz. 25-35 dəqiqə ərzində köçürülməlidir. Niyə istifadə edirik sirozda? Ümumiyyətlə, bu fizioloji pH-a osmolyarlığı malik olduğundan yüksək dozlarda istifadə oluna bilir və orqanizmə heç bir zərəri təsiri göstərmir. Ən yüksək üstün xüsusiyyəti də vena daxili istifadə üçün təhlükəsizdir. Və plazmada L-askarbaz şəklində optimal terapevtik konsentrasiyanı təmin edir. Heç bir konservant, heç bir stabilizator yoxdur. Bütün infeksion xəstəliklərdə, hətta post-COVID sonrası və COVID dönəmində
Bundan başqa bütün infeksiyon, yəni bura aiddir hepatitlərdə, hepatit B serinin aktiv mərhələsində, kəskin mərhələsində istifadə edə bilərsiniz. Bütün cərrahi əməliyyatlardan əvvəl sonra istifadə edə bilərsiniz. Qaraciyər sirozu dekompensasiya mərhələsində belə istifadə edə bilərsiniz. Bunun haqqında olan bir iki araşdırmadan kısaca məlumat vermək istəyirəm. Yüksək doza vitamin C-nin kemoprotektiv rolu olduğu sübutu olunub. Yəni, belə bir araşdırma aparılıb. Və belə hepatit C vitamininin aktiv forması 1-2 askorbin turşusudur və bu, başda qaraciyər olmaqla bir çox orqanlar üçün antioksidant güclü antioksidantdır. Bunu hamımız bilirik. Bununla yanaşı həmçin digər antioksidant sistemlərinin də aktivləşməsində rol oynayır. Məsələn, lipofil vitamin E-nin aktivləşməsində rol oynayır. Bilirik ki, bu da hüceyrə membranı üçün vacib autogen antioksidantdır. Həmçinin bayaq da qeyd elədik, sirozik xəstələrdə ADE K vitaminlərinin səviyyəsi azalır. Ona görə də belə vitamin C-ni istifadə eləməyə ehtiyac var. Və bir çox biokimyəvi proseslərində K faktorudur. Məsələn, qaraciyər daxili dezintoksikasiya reaksiyalar, kollagenin via sintezi, dəmirin metabolizmi bunlar üçün önəmlidir. Suda həll olunan vitamin olduğu üçün orqanizmdə toplanmır, depolanmır və oral vitamin C sirozu zamanı orqanizmin tələbatını ödəmək üçün yetərsizdir. Yəni, əgər siz 3 qram vitamin C-ni gündə 6 dəfə olaraq qəbul eləsəz belə, plazmada konsentrasiya maksimum 3.9 miligram desilitrə qədər qalxır və bu qısa müddətdə olur. Ancaq vena daxili infuziya zamanı isə bu rəqəm 40 miligram bölü desilitrinin üstündə yüksək səviyyədə qala bilir. Bu yenə yüksək doza vitamin C-nin hepatik funksiyalara və immun, qaraciyərin immun vəziyyətinə təsiri üçün aparılmış bir tədqiqatdır. Burada sirotik xəstələrə yüksək doza vitamin C verilir və metodları isə hepatit vitamin C ilə müalicə alan qrupa 10 qram hətta gündə intravenoz olaraq verilir və 58 xəstə yüksək performanslı maye xromatografiyasından plazmada vitamin C səviyyəsi ölçülür və nəticə olaraq görünür ki, ALT və bilirubin səviyyələri əhəmiyyətli dərəcədə azalır. Yəni, qaraciyəri qoruyan bir dərman olaraq C vitamini sirozlu xəstələrdə aktiv rol oynayır və sirozlu xəstələrdə immunoloji funksiyanı yaxşılaşdırdığı sübut olunmuşdur. Siroz və mikrobiom arasında nasıl əlaqə var? Əslində, yəni siz də bir siroz və mikrobiota, qaraciyər və mikrobiota yazsanız, orada çox saylı sxemlər, çox saylı araşdırmalar görəcəksiniz. Və bu da yenə qatda çıxmış bir araşdırmadır. Təəssüf ki, slaytda biraz sürüşüb və bunlar tam olaraq görünmür. Mən bir belə baxım. Aha, yəni, fibrozun yaranmasında, inkişafında bakteriyaların rolu olduğu, yəni bağırsaq bakteriyalarının rolu olduğu sübut olunub. Araşdırma nəticəsində hətta bu bakteriyaların miqdarının normallaşdırmaqla ALT-AST səviyyəsini, bilirubin səviyyəsini aşağı düşmək, albuminin səviyyəsini qaldırmaq mümkün olmuşdur. Burada əsasən istifadə oluna bilər probiotiklər, prebiotiklər, simbiotiklər, amma dediyim kimi qaraciyər və mikrobiom arasındakı əlaqə haqqında bir çox bakteriyalar hal-hazırda da öyrənilir. Yəni, hansı qaraciyərin funksiyasını yaxşılaşdırmaq üçün bakteriyədə sırf həmin bakteriyanın istifadə olunması ilə bağlı araşdırmalar aparılır. Məsələn, biz qaraciyər xəstələrində rifaksimin adlı antibiotik istifadə edirik ki, bu antibiotik özü bir sıra bakteriyalar, yəni qaraciyər üçün faydalı bakteriyaların artmasında rol oynayır. Bunlarla bağlı araşdırmalar hələ də davam edir. Bundan başqa nə istifadə edirik? Məsələn, bəzi preparatları, mən burada adını qeyd eləmişəm, bir ikisinin adını qeyd eləmişəm. Məsələn, hepar kompozitum, kanizm kompozitum. Siz bu ampulların hərəsindən bir ədəd şprislə və nazik uculuqlar vasitəsilə bu göstərilən nöqtələr boyunca xırda dəriçi papula yaratmaqla istifadə edə bilərsiniz. Preparatlar nanodozalarda olduğuna görə papula şəklində yaradır, sanki bir depo yaradır və yavaş-yavaş sorularaq siz bunu həftədə iki dəfə bu proseduru icra edib
yaxşı nəticə ala bilərsiniz. Bizim hepatit B, hepatit C-dən əziyyət çəkən xəstələrimiz müalicədən sonra sirozun müalicəsinə gələn xəstələrimizdə istifadə etdiyimiz və çox yaxşı nəticə aldığımız çox sadə, ən sadə metoddur. Eyni vaxtda xəstələrin mütləq xətlə tabletkanı uzun müddət istifadə eləmək üçün təyin eləsəz yaxşı effekt ala bilərsiniz. Akupunktur haqqında qısa bir bu çox yaxşı bir meta analizdir. 2020-ci ildə çıxmış bir analizdir. Araşdırmadır. Meta analizdə bilirsiniz ki, bir çox araşdırmaya daxil olunur və ortaq bir nəticə çıxarılır. Burada da 1066 xəstənin daxil olduğu 15 araşdırma meta analizdə daxil edilir və birinci olaraq fikir veriblər ki, akupunktur müalicənin effektivlik səviyyəsinə nə dərəcə təsir eləyir. İkinci də baxıblar ki, bu akupunktur ümumiyyətlə qaraciyərin funksional testlərinə də təsir eləyirmi? Və nəticədə məlum olub ki, akupunkturun tamamlayıcı bir müalicə olaraq sirozlu xəstələr üçün effektiv bir müalicə sistemidir, seçimidir. Çində aparılmış bir araşdırmada bilirik ki, akupunkturun demək olar ki, ilk başlandığı ölkələrdən biridir. Ona görə də onlar daha çox əhəmiyyət verirlər və belə bir meta-analiz çıxardıblar. Komissiyyəti nədir bəs? Biz həmin bu akupunktur nöqtələrinə deyirik ki, akupunktur iynə batırmadır. Tədqiqatlar göstərir ki, təkcə iynə batırma ilə belə sirozlu xəstələrdə müəyyən effektlər almaq olur. Komissiyyəti ilə biz həmin aktiv nöqtələrə həmçinin dərman preparatları da istifadə edə bilirik. Yəni, eyni vaxtda effektivliyi artırmış oluruq. Yenə qeyd elədiyim kimi, bir balaca bir sıxım verdim, hiperkompozitum. Həmişə ubiquinon və yaxud da kanzim kompozitum, limfamiazot və yaxud da qalium xel adlı daha dərin drenaj preparatı, placenta mütləq bərpa edici orqan preparatı və xelidonium. Bu preparatlardan hər hansı bir kombinasiyasını nazik uzunluqlu iynələrlə qaraciyər meridianı boyu, aktiv meridianı boyu vurmaqla sirotik xəstələrdə çox yaxşı nəticə almaq olar. Ön metamir zonalardan qısa məlumat verim. Bu, qara ciyər üçün aktiv zonalar. Burada görürsünüz, hiperkompozitum, qalium xel, mamodika. Bunları biz qara ciyər üçün uyğun olan T8 zonasına vurmaqla yaxşı nəticə olarıq. Həmçinin sirozlu xəstələrdə mukoza, yenə deyirəm, bağırsaq mütləq rol oynayır və mukoza kompozitumu da həmin nahiyələrə vurmaqla müalicə effektini yaxşılaşdıra bilərsiniz. Ümumiyyətlə, yenə deyirəm, sirotik xəstələrə sırf qaraciyər tərəfdən baxmaq düzgün deyil. Mütləq surətdə həm öd yolları, həm nədaltı bəzi, həm bağırsaqlar, beyin qan dövranı üçün olan preparatlar bunların hamısını istifadə edə bilərik. Yəni, ön metamer zonalarda daha çox orqan preparatları istifadə olunur. Arxa metamer zonalarda isə bu ön metamer zonanın digər hansı ki zonasıdır, bunu qeyd edeyim. Biz bilirik ki, sirotik xəstələrdə də bir sıra mədə problemləri yaranır, amma onlara hər preparatı təyin eləmək mümkün olmur. Çünki spontan bakteriya peritonit riskini artırır. Yəni, bu xəstələrə çox vaxt biz proton pompa inhibitorları təyin olunur. Dediyim kimi, proton pompa inhibitorları sirozlu xəstələrdə əks göstərişdir. Ona görə də siz burada da yenə köməyinizə gəlib çata bilər. Mukoza kompozitum preparatın ampula şəklində siz vura bilərsiniz mədənin metamer zonasına və yaxud da gastrikumiya tabletka şəklində istifadə edə bilərsiniz. Arxa metamer zonalarda isə qaraciyərin proyeksiyasında istifadə olunur non-spesifik, orqan-spesifik olmayan yəni preparatlar. Nədir bunlar? Ubiquinon, kanzim, katalizatorlar istifadə edə bilərsiniz. Spaskopril və yaxud da Echinacea, Traumel, yəni bu preparatları arxa metamer zonalara vura bilərsiniz. Həmçinin dediyim kimi xəstəyə xəstəliyi deyil, xəstəni müalicə edirik. Ona görə xəstənin digər bir şikayətləri də varsa, mədə ilə bağlı nahiyələrə də bu preparatları vura bilərsiniz. Metamer zonaların təxmini yeri haqqında sağ tərəfdə və burada da T5, T11 döş fəqərəsi səviyyəsində preparatları istifadə edə bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Suallarınız varsa.
Səsim gəlirmi? Mən burada mesajları oxuyum, cavablandırım mı yoxsa? Siz sağ olun, minnətdaram. Dinlədiyiniz üçün, diqqətiniz üçün. Mən istəyirsiniz yavaş yavaş cavablandırım o zaman. Axşamınız xeyir Nuranə xanım. Axşamınız xeyir Yeganə xanım. Çox sağ olun, çox gözəl məlumatlarınız üçün, Siz detallı izahınız üçün. Həkimləri də salamlayıram. Sualları oxumalıyam yəqin ki, eləmi? Bəli, yaxşı olar. Sizə təşəkkür eləyir həkimlərin əksəriyyəti maraqlı mövzu üçün, yaxşı izahat üçün təşəkkürlərini bildirirlər. Onu deyim birinci. Deməli, belə bir sual var. Sirozlu xəstədə əgər sidik qovucular diurezə artırmırsa, neynəmək lazımdır? Sirozlu xəstədə birinci növbədə diuretiklər maksimal dozda istifadə olunmalıdır. Yəni, istifadə olunursa, məsələn, verapamil, furosemid, ən maksimal, məsələn, verapamil maksimal doz 200 mg-dır. Yəni, 100 ml tabletdən gündə 2 dəfə, eyni zamanda furosemiddən də 40 mg-lıqdan 4 dəfə istifadə olunursa və xəstədə heç bir effekt vermirsə, diurezi artırmırsa, göbəyin qarnın çevrəsində azalma yoxdursa, bu refraktor asit olaraq adlandırıla bilər və bu xəstədə parasentez müayinəsinə, yəni qarnından sərbəst mayenin boşaldılması həyata keçirilir. Ancaq dediyimiz kimi bunlar mütləq əvvəlcə, məsələn, biz istifadə edirik ilk növbədə drenaj preparatların, drenaj orqanlarının fəaliyyətini yaxşılaşdırırıq. Mən belə qeyd edeyim də öz şəxsi təcrübəmlə bu xəstələri kifayət qədər görən bir həkim olaraq, mənim diuretikə cavab verməyən xəstəm demək olar ki, yoxdur. Çünki ilk növbədə əlbəttə istifadə edirik, xəstə gəlib qarnında 10 litr maye varsa, ya parasentez, yaxud da diuretiklə ilk növbədə xəstəni bir rahatladırıq. Ancaq ondan sonra mütəmadi olaraq, əgər bu xəstə müalicəyə gəlirsə, mütəmadi olaraq deyilənləri eləyirsə, həm pəhrizində, həm preparatların qəbulu, həm müalicədə istifadə edildiyi üsulları hamısını əməl eləyirsə, əksinə biz bir çox xəstəmizi diuretik preparatdan da azad eləmişik. Yəni demək olar ki, ya 50 mg-lıq çox minimal dozada içirlər, ya da ümumiyyətlə içmirlər. Sirrozun hansı mərhələsində aparılan müalicə geri dönüş yarada bilər, yəni sağala bilər xəstə? Sirrozu qeyd edək, ilk növbədə əlbəttə ki, etiologiya çox önəmlidir. Yəni, biz əgər hepatit B və yaxud da hepatit C xəstəsində sirroz görürüksə, biz hepatit B-ni, C-ni sağaldırıqsa, artıq sirrozun demək olar ki, dekompensiyadan kompensasiya mərhələsinə gətirmiş oluruq. Və müalicəni davam elətdirdikcə də, hətta bu xəstələrdə sübut olunub ki, biz bugün hepatitlərdən danışmadığımıza görə onları qoymadım. Ancaq aparılan araşdırmalar da göstərir ki, bu viruslara bağlı olan sirozlar tamamilə sağalır. Yəni, bugün bizim hətta kimyəvi preparat istifadə eləmədən, yəni hepatit B-yə görə daşıyıcı idi, amma qaraciyərində də siroz, fibroz artıq başlamışdı. O xəstələrdə belə bu saydığım metodlarla istifadə eləməklə F4-dən F2-yə, F1-ə qədər fibrozu geriləyən xəstələrimiz var. Yəni, ona görə də yanaşma çox önəmlidir. İlk növbədə ola bilər ilk etapda daha çox biraz kimyəvi preparat istifadə olunur. Ancaq ondan sonra yenə deyirəm, xəstə ilə danışılır, hər şeyi izah edirik, gələcəkdə onu gözləyən problemləri də izah edirik, xəstə çox vaxt razılaşır, heç kim qaraciyyə köçürməsinə getmək istəmir. Bu hallarda yaxşı nəticə alırıq. Yəni, burada xəstə ilə həkimin işbirliyi çox önəmlidir. Sirozda drenaj detoksikasiya 3 aydan bir, ildə 4 dəfə oluna bilərmi? Əlbəttə oluna bilər. Əgər siroz dekompensasiya mərhəlisindədirsə, demək ki, filtr funksiyası onsuz da pozulub.
dezintoksikasiya funksiyası qaraciyəni demək olar ki, yoxdur. Bu halda siz bu preparatları istifadə eləməklə xəstənin elə bir qaraciyərin yükün, işin azaltmış olursunuz. Hətta belə gələn xəstələrə siz ilk növbədə heç bir şey eləməyib. Sadəcə dezintoksikasiya bu drenaj sistemlərin düzgün qaydada, yəni bütün orqanlar üçün eyni vaxtda təyin eləsəz, yəni xəstə klinik olaraq belə yaxşılaşmayla sizə müraciət edəcək. Bir də siz heparkompozitumdan danışanda, doktor, bir də bir sual gəldi ki, uşaqlara necə təyin edilir? Uşaqlara da təyinatında heç bir əks göstərişi yoxdur. Yəni, sıfır, mən dedim, bir yaşdan, əslində 3 yaşdan yazılıb, amma lap körpü uşaqlara da istifadə elədiyimiz preparatı heç bir əlavə təsiri olmadığı təqiqatlarda da göstərilib. Hətta bu ampulaları siz körpü uşaqlara içmək yaşında da verə bilərsiniz. Yəni siz bir uşağa əgər qurd invaziyasından əlaqədar antiparasitar bir dərman verirsinizsə ki, uşaqlara çox istifadə olunur. Bu halda siz hepar və yaxud da xepeli çox rahatlıqla uşaqlara istifadə edə bilərsiniz. Yəni eləməlisiniz əslində. Belə bir həkim həm təşəkkürüm bildirir Nuranə xanıma və Bioloji Təbabət Klinikasına çox təşəkkür edirəm belə gözəl mühazirələrə görə. Və sualı var ki, qaraciyər hemangiomasında hansı preparatlar istifadə olunur? Hemangioma 17, 16, 14 cm ölçüdədir. Demək olar ki, böyük payı tutub, bir dəfə embolizasiya olunub, böyümə dayanıb, qaraciyər funksiyaları normaldır. Qaraciyər hemangioması bu bir damar patologiyasıdır. Ölçülər böyük olduqca artıq orqanlar, yəni hüceyrələr sıxdığına görə həm durğunluq yarada bilir, həm xolestaz yarada bilir və həmçinin də belə deyək də bunun perforasiya təhlükəsi olur. Ona görə bir dəfə də embolizasiya olunubsa, demək olar ki, o cəhətdən bir təhlükə yoxdur. Biz istifadə edə bilərik damar mənşəli preparatlardan, yəni təkibində viperavirus olan preparatlar varsa, onları istifadə edə bilər. Məsələn, dediyi placenta, placentanın içərisində viperavirus var, arteriyavenaların damar tonusunu bərpa edən komponentlər var, bunu istifadə edə bilər. Qaraciyərin funksiyaları, o xolestazın qabağını almaq üçün heparkompozitumu və yaxud da xepeli və yaxud da xilidoniumu, bunları yəni rahatlıqla bütün xəstələri, yəni biz əgər komaya belə, qaraciyər komasına belə girən bilən xəstələri istifadə ediriksə, siz də bütün xəstələri, yəni bu xəstəyə istifadə edə bilərsiniz, heç bir ziyanı olmayacaq. Ancaq deyim ki, bu preparatlarla hemangiomanın ölçüsünü balacalaşdırmaq, kiçiltmək mümkün deyil. Dediyim ki, bu bir damar patologiyasıdır. Mən xəstələri bu damar xalı kimi bir şeydir. Ona görə onun içərisindən girib embolizasiya eləyib, belə deyib, dayandırıblar. Bundan sonra ancaq mütəmadi kontrola gəlməyibiz. Bunlar bu preparatlardan da, məsələn, xepeli ya heparı uzun müddət istifadə eləməyibiz, sizə faydası olacaq ki, ziyanı olmayacaq. Paskorbin ən çox nə qədər müddət istifadə etmək olar? Paskorbini hansı müddətdən sonra böyrək daşı əmələ gətirmək ehtimalı var. Paskorbini əslində biz sirozlu xəstələrdə hətta 20 infuziyaya qədər, bilirik ki, Almaniyadan gələn həkimlərimiz də bizə həmişə onu qeyd edir, 20 infuziyaya qədər rahatlıqla istifadə edə bilərik. Böyrək daşı, əgər dediyimiz kimi bu preparatlar bədəndə toplanmır. Yəni suda həll olan maddə olduğuna görə bədəndə toplanmır. Və buna görə böyrək daşı əmələ gətirmə ehtimalı, əgər mütəmadi olaraq, yəni xəstə azmayıb, biz mütləq sistem təyin edəndə həmçinin xəstəyə deyirik. İstər drenaj preparatları olsun, istəyir paskarbin olsun. Bunları təyin edəndə bol maya qəbul edin deyirik. Amma əvvəldən xəstənin bir böyrək patologiyası varsa, onda biraz diqqətli olmaq lazımdır. Amma preparatların, yəni 3 ya 6 aydan bir 5-10 infuziya şəklində istifadə olunması heç bir əlavə təsir yaratmır. Xəstədə hepatit BH qəri edilib, belə bir sual verir həkim. Lakin nə klinik əlamətlər, nə də biokimyəvi analizlər neçə ildir dəyişmir, stabildir. Özünü yaxşı hiss edir, 35 yaşı var, işləyir, ancaq müalicə tədbirləri aparmır. Ağır fəsadlar baş vermək qorxusu varmı? Hepatit B aşkar olunub. Bu xəstələri mən həmişə deyirəm, onsuz da klinik əlamətlər vermir. Xəstə, yəni bizim hepatit B xəstələrində ən çox narahat olduğumuz da odur. Yəni bir xəstənin əgər sağlıq görmürsə, ağrı hiss eləmirsə, heç bir özündə şikayət hiss eləmirsə, onda rahat olur, belə deyək. Ancaq
biokimya ve analizleri ola bilər. Normalsa ALT-AST değerleri normal da ola bilər. Bayağı yenə qeyd elədim, sirozda da ALT-AST değerlerimiz normal olur. Yəni, sırf ona yönelmək də düzgün deyil. Ona görə qorxutmaq mənasında yox, amma hepatit B-li xəstələr mütləq nəzarətdə olmalıdırlar. İlk növbədə hepatit D qoşula bilər ki, hansı ki bu sürətli siroz xərçəng yaradır. Yəni, onu da siz analizlə, qan analizlərlə baxmasanız, əsla xəstənin belə deyim də sağlığı falan olmayacaq, bilməyəcəksiniz. Və yaxud da qaraciyərdə hepatit virusunun miqdarı qalxa bilər, yüksələ bilər, milyonlara, milyardlara qalxa bilər. Amma yenə də xəstə heç nə hiss eləmir. Yəni xəstə siroz mərhələsinə, dekompensə mərhələsinə, hətta xərçəngə gələnə qədər onsuz da heç bir şey hiss eləmir. Amma mən həmişə xəstələrə deyirəm, 6 ayda bir və yaxud da ildə bir check-up kimi düşünün, bir profilaktik tədbir kimi, bir ultrasəs müayinəsindən keçmək, bir həkim qeydiyyatından keçmək o qədər də çətin olmamalıdır. Yəni, bu tədbiri görsəz, bu qədər ağır xəstəliklərdən də qorunmuş olarsınız. Yəni, mütləq hər hansı bir müalicə tədbiri aparılmalıdır. Çünki neçə ildə heç bir müayinə eləmirsə, bəlkə də virus miqdarı qalxıb, bəlkə fibroz başlayıb, bunları bilə bilməz. Nuxus vomikanın bədəndə rolu nədir? Nuxus vomica preparatı ümumiyyətlə biz ən çox əslində adından qusma, ürək bulanma bu məqsədlər üçün istifadə olunan preparatdır. Ancaq biz daha çox bunu bütün ürək bulanma, yenə deyirəm, bütün hepatitli xəstələrin bəzən iç şikayəti şey olur. Hər hansı bir ətirdən iyrənirəm. Məsəl üçün, əvvəllər belə deydim, indi əti iyi gələndə pis oluram, hər hansı bir ətirin iyi gələndə pis oluram. Bu, hepatitin hətta ilk əlaməti ola bilər. Bu xəstələrdə nuxus vomikanı istifadə edə bilərsiniz. Bundan başqa, mədə bağırsan drenaj preparatı kimi, bütün qəbizlikdən və yaxud da diareyadan əziyyət çəkən xəstələrdə bağırsaq mikrobiotasını yaxşılaşdırmaq və yaxud da bağırsaq keçiriciliyini, mukozasını bərpa eləmək üçün istifadə etdiyiniz sxemdə nuxus vomikanı da istifadə edə bilərsiniz. Belə bir sual gəlir. Bu preparatlar vena daxili, yəni o, drenaj detoksikasiya üçün dediyimiz preparatları soruşur. Paskorbinlə qatmaq olar mı? Adətən, əslində olar, heç bir əlavə təsiri yoxdur. Ancaq biz necə istifadə edirik? Mən burada müxtəlif müalicə sxemləri var. Adətən biz paskorbinlə natri kloru eyni məhlulda köçürdürük. Bu preparatları, yəni drenaj üçün istifadə olan preparatları isə sistemə qatılmadan yəni sistem şlankından istifadə edirik. Ancaq yəni birbaşa həmin məhlula da qata bilərsiniz. Heç bir reaksiya verə bilən preparatlar deyil. Belə xəstələrdə, yəqin ki, sirozlu xəstələri nəzərdə tutur həkim, leukositlər yüksəkdirsə qanda taktikamız necə olacaq? Sirozlu xəstədə leukositoz varsa, ilk növbədə şübhələmək lazımdır ki, spontan bakteriya peritonit və yaxud da hər hansı bir bakterial translokasiya var, ola bilər. Çünki əslində biz sirozda, hətta dekompensə sirozda leukopeniya görürük, leukositoz görmərik. Yəni, bu xəstədə asid varsa, həmin asid mayesi iltihablanmış ola bilər, bakterial qoşula bilər. Bu cəhətdən diqqətli olmaq, xəstənin CRP dəyərlərinə, C-reaktiv zolağına, ETS-inə, lazım gələrsə hətta asid mayesinə nümunə götürülüb müayinəyə, sitoloji müayinəyə göndərilməlidir. Orada əgər nitratillərin sayı yüksək gələrsə, demək ki, spontan bakteriya peritonit riski var bu xəstənin, mütləq antibiotik terapiyaya başlamaq lazımdır. Siroz, splenomegaliya, ağır trombositopeniyalı xəstəm var, çəkisi çox azdır. Xəstə özü internetdə satılan keyfiyyətsiz dərman qəbul edib, çəki artırmaq istəyir. O xəstə üçün hansı hel preparatı başlamaq daha effektiv və təhlükəsiz olar? Yəqin ki, çəki artırmaq üçün protein tərkibli preparatı istifadə edir böyük bir ehtimal. Sirozlarda əzələ kütləsinin, yenə dedim, əzələ kütləsinin azalması müşahidə olunur. Sarkopeni də deyirik buna. Hansı ki, bu gedişatın ağırlaşdığını göstərir. Yəni, xəstənin demək olar ki, yağ ehtiyatı, pi ehtiyatı da tükənir. Bu halda mütləq əslində onun qidalanmasını normallaşdırmaq, əzələ kütləsini artırmaq üçün bol zülallı
qida qəbul etmək daha məsləhətdir. Yəni bu preparatları biz sirotik xəstələrə hər hansı bir preparatı deyəndə özümüz çəkinirik. Qalmışdı ki, belə deyim də, hər hansı xəstə öz başına dərman qəbul eləsin. Bizim xeyl preparatlarından bu xəstədə çəki artımı və əzələ kütləsini artırmaq üçün paskarbini çox rahat istifadə edə bilərsiniz. Trombositopeniyasına bilmirəm nə qədərdir, amma mən məsələn 30 min trombosit olan xəstəyə istifadə eləmişəm, eləyirəm də, heç bir əlavə təsirində görmürəm. Əksinə, trombosit miqdarında da artım olur. Mən demirəm, dalağın ölçüsünü kiçildə bilmərik, amma trombositlərin dağılmasının qarşısını bir miqdar alır. Yəni, xəstəyə çəki almaq istəyirsə, burada mütləq qidalanmağa birinci növbədə fikir verməlidir. İltihab yaradan qidalardan uzaq durmalıdır. Yəni, burada karbohidratlar çox önəmli deyil. Əsas zülal tərkibli qidalanmasına əhəmiyyət verməlidir. Xroniki virus hepatiti və virus daşıyıcılığında simbioflor preparatının və engistolun profilaktik tətbiqi haqda məlumat varmı? Engistol virus əleyhinə unikal preparatdır, belə deyərdim. Biz hepatit B daşıyıcılarına, hansı ki biz onlara kimyəvi antiviral preparat təyin eləmirik, onlara engistol preparatını uzun müddət istifadə edə bilərik. Çox yaxşı virus əleyhinə təsiri var. Bir də simbio preparatları haqqında yenə gedirdik. Bağırsaqla qaraciyyə bir-birinə sıxa, hətta qaraciyyə piylənməsini də hal-hazırda bağırsaq mikroflorasının pozulması ilə, yəni burada sorulma proseslərinin pozulması ilə əlaqələndirirlər. Ona görə də yaxşı bağırsaq mikrobiotası sağlam, bağırsaq mukozasının sağlam olan insanlarda qaraciyyərin işi, qaraciyyərin yükü azalmış olur və qaraciyyərin dezintoksikasyon funksiyası da hətta yaxşılaşmış olur. Ona görə də simbioflor preparatlarını əgər qəbizliyə meyillidirsə, məsələn, biz siroz xəstələrindən danışırıq deyə onu vurğulayıram. Siroz xəstələrində birbaşa siroz diaqnozu qoyulan kimi işlədici preparat təyin olunur. Hətta deyilir ki, gün ərzində sən 3-4 dəfə defekasiya aktı eləməlisən, qətiyyən qəbizlik olmaz. Bir gün yəni qəbizlik olursa bu xəstələr hepatik ensefalopatiyaya girir. Ona görə də bu xəstələrdə siz simbio preparatlarını uzun müddət sxemlə təyin edə bilərsiniz. Maddədə daha çox hansı izopatik preparatlara müraciət edirsiniz və nə məqsədlə? Sanum preparatlarından nə istifadə olunur? Həkim maraqlanır. Sanum preparatları da məsələn, mən Rebas preparatını çox sevirəm. Bu PR düyünlərindən alınmış güclü immunostimulator, immunomodulator preparatı. Biz bunu bütün həm sirozlu xəstələrə, bayaq həkim qeyd elədi ki, leukostoz, onda dedim bu xəstələrdə leukopeniya, neytropeniya olur. İmmunostimuləri çox zəifləmiş olur. Bütün infeksiyalara meyilli olurlar. Ona görə Rebas preparatını, yəni hətta mən rahat olsun deyə şam şəklində istifadə edirəm. Bundan başqa Quantakil preparatı virus əleyhinə çox yaxşı istifadə edirəm və Piniki. Əvvəl bizdə penikelin ampulaları vardı, biz onu viapunktura vasitəsilə istifadə edirik, çox yaxşı nəticələrimiz var idi. Hal-hazırda isə damcı forması var, damcı formasında istifadə edə bilərsiniz. Belə bir sual var, HD aşağı, ya mən səhv oxuyuram, ya da hemoqlobin bəlkə yazmaq istəyib həkim, hemoqlobin aşağı düşübsə, yaxud HD aşağı düşübsə, nə istifadə etmək olar, yəqin bunu soruşur. HD, bəlkə bilmədim, yüksək sıxlıqlı lipoproteinə HD mi demək istəyir? Yox, o deyil. Yəqin hemoqlobin demək istəyir. Hemoqlobin. Hemoqlobin, ümumiyyətlə, yəni hemoqlobinin aşağı düşməsində araşdırmalıdır ki, anemiyanın hansı tipi var xəstədə? Dəmir defisit anemiyadır, yoxsa məsələn, qaraciyyə xəstələrində də xroniki xəstəlik anemiyası dediyimiz anemiya növü var. Yəni, araşdırmalıdır ki, hansı səbəbləndir. Dəmir defisit anemiyasıdırsa, mütləq şəkildə dəmir preparatı istifadə olunmalıdır. Yox, əgər xroniki xəstəlik anemiyasıdırsa, bu qaraciyərin yaxud da hər hansı bir hansı xroniki xəstəliyi ilə bağlıdırsa, o xəstəlik müalicəsində bərpa olunur. Bir də təkrar sual gəlib, doktor. Cavablandırdığınız zaman mən oxuyum, trombositopeniya zamanı nə istifadə edək? Rebas dediniz, bir də paskorbin. Bəli, bəli.
Rebaz həm immunostimulyator dediyim kimi o leukopeniya, nitropeniyalarda hətta biz əvvəllər hepatit B-C-də istifadə edirdik. İnterferonlar, hansı ki bunlar kimya terapiya kimi təsir göstərir. Xəstələrdə normal trombositlərin miqdarını aşağı salır, nitrofillərin miqdarını aşağı salır. Müalicəmizin gedişatına da mane olurdu. O dövrdə belə istifadə elədiyimizdə xəstələrdə çox yaxşı nəticə, yəni hətta kimya terapiyanın əlavə təsirlərini götürür. Ona görə də trombosit miqdarı aşağı olan hallarda rebasdan rahatlıqla istifadə edə bilərsiniz. Uşaqlarda detoks məqsədilə soda nə qədər götürülməlidir? Yaşa bağlıdır da yəqin burada, xəstəliyə bağlı. Mən pediatr deyiləm, yegan xanım, siz daha yaxşı cavablandırarsınız bunu. Yaşa bağlıdır, əsasən xəstəliyə bağlıdır. Uşaqlarda demək olar ki, onlarda asidoz o qədər də güclü deyil. Ona görə hətta sodasız da detoks edəsələr effekt alacaqlar. Mən belə yəni cavab verə bilərəm. Yaxud 12 yaşdan yuxarı böyüklər qədər 10 milli qatmaq olar. Ağır xəstəliklərdə uşağın bədəni təmizdir, onun elə detoksunu versələr normallaşacaq belə deyim. Sirozlu xəstələrin pəhrizini də vurğulayardı zəhmət olmasa. Sirozlu xəstələr bayaq da qeyd etdim. Bol zülallı, bol vitaminli, bol minerallı qidalanmalıdır. Yəni həmişə deyirəm, o çörəkdə o şəkərli məmulatlar, unlu məmulatlardan heç bir mineral qida dəyəri yoxdur. Yəni bəzən qaraciyər xəstələri ən çox elədiyi səhv yumurtanı çıxardırlar açığından. Mənə deyiblər, qaraciyər xəstəsən, sən yumurta yemək olmaz. Deyirəm, yumurta içində albumindir. Biz sənə albumin aşağı düşməsin diye sistem qoyuruqsa, deməli yumurtanı da rahatlıqla yiyə bilərsiniz. Yəni bu xəstələrə ən az gün ərzində hər səhər bir yumurta yemək, minimum bir yumurta yemək tövsiyə olunur. Bundan başqa, bayaq da qeyd etdim, qaraciyər ümumiyyətlə aclığı sevmir. Rezerv imkanları da zəiflədiyinə görə xəstələr daha tez-tez, daha qida dəyəri, kalorisi yüksək ama az-az qidalanması məsələdir. Ama eğer qaraciyər pillənməsindən siroza gedən xəstədirsə, əlbəttə ki, burada bütün şeylər nəzər, mübadilə xəstəliyi olduğuna görə hər şey nəzərə alınmalıdır. Yəni, meyvələri mütləq deyirik, axşamlar qətiyyən istifadə eləməyin. Günün birinci yarısı, saat 4-ə 5-ə qədər rahatlıqla istifadə edə bilərsiniz. Bundan başqa, bol maye əgər qarnında çox asit yoxdursa, maye içməlidir. Yəni, qida dəyəri yaxşı olan qidalardan istifadə olmalıdır və yaşıllıqlar, tərəvəzlərdən bol istifadə eləsələr, hətta o trombositlərin miqdarını da artırmağa kömək edir. Aha. Hepatit B daşıyıcı şəxslə ailə qurularsa, hansı tədbir görülməlidir? Peyvəndləşmə tam qoruyur mu yoluxmanı? Bəli, peyvəndləşmə tam 100% qoruyur. Ona görə də siz hepatit B-li bir şəxslə ailə qurmasanız belə, bir işlədiyiniz kollektivdə, bir ailə üzvləri arasında sizlə hepatit B-ni daşıyan bir şəxs ola bilər. Bəlkə heç onun da xəbəri yoxdur, onda hepatit B var. Amma hepatit B yüksək yoluxuculuq xasiyyəti olan bir virusdur. Asanlıqla yoluxdura bilir. Ona görə də peyvəndləşmə, təəssüf ki, bizim ölkəmizdə hepatit B üçün endemik zona sayılırıq. Çünki peyvəndləşmə haqqında biraz informasiya, məlumat düzgün deyil. Amma peyvənd tam qoruyur. Ona görə də ailə qurmamışdan əvvəl sürətli peyvəndlə belə peyvəndləni qorumuş ola bilərsiniz özünüz. Paskorbin hər gün köçürülür, yoxsa gün aşırı? Neçə Gün aşırı. flakon? Bir Gün kursdan aşırı. neçə flakon? Kompensasiya mərhəsində sirozlusu adətən 3-6 aydan bir 5-10 arası istifadə edir. Amma dekompensasiya mərhəsindədirsə 20 flakona qədər istifadə edə bilərsiniz. Belə bir sual gəlib. Koaqulyasiya pozğunluğu hansı testlərlə təsdiqlənir? Koaqulyasiya pozğunluğu ən çox baxdığımız, istifadə elədiyimiz INR dediyimiz International Normalization Ratio. Yəni INR yazılır. Yəni bu biz 1, 1.2, 1.3-ə qədər normal sayırıq. Ondan yuxarı olan dəyərlər qanaxma ehtimalının olduğunu göstərir. Yəni və protrombin zamanı. Aha. Nurani xanım, suallar bitdi, belə görürəm. Sualdan çox, onu deyim ki, sizə təşəkkür gəldi. Çox sağ olun. Mən Mən də öz təşəkkür adımdan edirəm. təşəkkür edirəm. Həkimlər də çox sağ olsunlar. Bizlə Bəli, bu birlikdə saata qədər olduqlar. gözlədiyinə görə, dinlədiklərinə görə təşəkkür edirəm. Oldu. Sağ olun. Sağ Təşəkkür olun. edirəm. Sağ olun.